Şəkinin 13 yaşlı futbolçulardan ibarət komandası növbəti uğura imza atıb. Qaxda zona yarışlarında birinci yeri tutan Şəki təmsilçisi final mərhələsində də uğurlu nailiyyət əldə edib. 8 komanda arasında ikinci olan Şəki komandası yalnız Astara təmsilçilərinə minimal hesabla məğlub olub. Nəticədə Şəkillər Sevinç Kubokunun gümüş medallarını boynuna taxıb. Bundan əlavə mart ayında da 10-11 yaşlı futbolçular Mingəçevirdə keçirilən turnirdə Respublika üzrə 4-cü yeri tutmuşdu. Nəticələr çox gözəl oldu. Yəni Sumqayıt kimi komandanı, Qax kimi komandaları biz. Çox güclü komandalardı. Qalib gəldi. Və bizim bu şəraitə görə, bizim bu necə deyirlər, kontingentə görə bu böyük nəticədir. Çəkiliş apardığımız zaman stadionun vəziyyətinin pis olmasının, futbolçuların şəraitsiz vəziyyətdə məşq etdiklərini şahid oldu. Amma bütün bunlara baxmayaraq, yeniyetmələr son 10 ilin ən yaxşı nəticəsini qazana bilib. Yayın isti keçməsi ilə əlaqədar, şəhərdə su problemi olduğu ilə əlaqədar, bir gördüyünüz kimi stadionumuz nə gündədir, tozun içindədir, uşaqlar yuyumağa su da tapırlar. Amma buna baxmayaraq da, uşaqlar da sağ olsun, müəllimlər də sağ olsun ki, büyüklərim gəlirlər. Bu havanın belə qızmar vaxtında məşqlərə. Bütün bu uğurlara baxmayaraq rayonda peşəkar futbol klubunun olmaması yeniyetmələri də müəyyən qədər həvəsdən salır. Elə bu uşağın da arzusu gələcəkdə yaranacaq belə bir klubda oynamaqdır. Çətin oyunuydu, əzmkarlıqla oynadıq və qalibiyyət də qazandıq. Axırda finalda məğlub olduq. Şəkidə peşəkar futbol klubu olmadığından yetkinlik yaşına çatan idmançılar digər rayonlarda olan komandalara üz tutmaq məcburiyyətində qalır. Bu isə bəzilərinin futbolu buraxmasına gətirib çıxarır. Ümid edirik ki, yaxın gələcəkdə Şəkidə də peşəkar komanda yaranar. Anar Nağıyev, Seymur Yusifov, Kanal S xəbər.